Salam. Bugün sizlerden C++ dilində ikinci dərsimize başlayırıq. Bugünkü dərsimizin mövzusu data tiplərdir. Data tiplər C++ dilində dəyişənlər təyin etmək üçün istifadə olunur. Dəyişənləri riyaziyyatdakı dəyişənlər kimi düşünə bilərsiniz. Tamam, X, Y, Z, A, B, S kimi düşünə bilərsiniz bunları. Məsələn, bizə belə bir şey gəlməli olar. X 5 olar, Y 8 olar və bizə Z-in də alım X vur Y oldu deyək. Biz bunu necə hesablayarıq? Yazarıq. X 5'də yazmışıq, Y 8'i bilirik, yazmalıyıq. X, Y o da eləyər 40. Və Z-i 40 alaraq. Amma biz bunu proqramlaşdırma dilində əlbəttə belə eləyə bilmirik. Və bunu eləyə bilməyimiz üçün bizə data tiplərə ehtiyacımız var. Keçən dərsdə dediyimiz iki data tiplə tanış olmuşduq. Integer və long data tiplər. Integer daha nisbətən deyəndə milyarda qədər gedir əslində. Milyarda qədər olan ədədlər integerlər, daha da böyük ədədlər long-dan, hətta daha da böyük ədədlər unsigned long-dan istifadə edirik. Amma bu data tipi unsigned data tipləri hələ ki bilməyinizə ehtiyac yoxdur. Amma bilsəz bu da ziyan olmaz. Unsigned long da var yəni. Unsigned int də var əslində, amma onlar çox daha kiçik integerlər üçün. Unsigned long da ən böyük üçün. Nəsə, deməli integer və long keçən dərs öyrənmişdik. Bayaq dediyimiz əməliyyatı məsələn eləyə bilərik. Integer x 5, integer y 8, integer z x vur y və z-i çıxışa verə bilərik. Məncə problem yoxdur. Gördüyünüz kimi 40 çıxışa verdik. Long dediyimiz kimi integerla long arasında heç bir fərq yoxdur. Sadəcə olaraq böyük ədədlərdə və nisbətən integer ümumiyyətlə daha sürətlidir. Böyük ədədlərdə isə long istifadə etməsən, integer onu çıxışa verə bilmir. Bunu keçən dərsdə zaten demişdik. Deməli, longda dediyimiz kimi, integerda böyle istifadə olunanda çıxışa integerin maksimum ədədini və ya əksinə integerin mənfi maksimum ədədini qaytarır. Çünki buna biz overflow deyirik. Yəni, integer o ədədi görə bilmir, amma nəsə də bir çıxışa verməlidir. Çünki C++'ın yəni çıxışa bir şey verməyə çalışır hər dəfə. Amma verə bilmir. Düzgün ədədi verə bilmir. Buna da biz overflow, nəsə də indi oranı deyərik. Yəni, overflow da nədir məsələn? Normalde tam integer oran verməyə çalışır, verə bilmir o deyə. Ona görə biz burada long istifadə edirik. Bəzi insanlar olimpiadada define integer long yazır. Bu düzdürmü? Bu əslində problem yaratmır ki, %90-95 hallarda. Əksinə daha da yaxşıdır. Peki, hər dəfə define integer long yazanda, məsələn, tutalım, məsələdə şərtlənir 10-9. Sən səfər görmüsən onu 10. Yəni, diqqət edərsən, yanımsa integer. Gedəcək məsələ səndə wrong answer verəcək. Sən düşünəcəksən ki, məndə niyə məsələ wrong answer verir, səhv cavab verir. Burada long istifadə etmək məcburidir. Və hər dəfə integer yazmaqda daha rahatdır. Əlbəttə, daha qısa, daha... Amma mən şəxsən bunu istifadə etmək tərəfdarı deyiləm. Amma istifadə etmək istəyən eləyər və burada da sayın və yaxud int 64t main deyəsə işləyirdi. Bir də onu yoxlayıb əmin deyiləm çünki. Yox, ancaq sayın işləyir. Sayt və integer işlətmək lazımdır. Mən dedim ki, tərəfdar deyiləm onun. İstifadə etmək istifadə ediyorum. Bundan olaraq bizdə indi kəsr ədədlər üçün data tiplər var. Float və double. Bu float və double data tipləri nə üçündür bəs? Float və double data tipləri məntiq budur ki, float daha kiçikdir. Yəni integer və long arasındakı fərqli demək olar eynidir. Yəni bunu izah etməyə ehtiyac yoxdur. Float x-də alır 1, 5, 8, 8, 2, 1-dir. Double içində yaza bilərik. Eynisə olmaz deyəsən, amma nəsə. Bunu da başa salın. Məsələn, çalış burada mən x yazıb x-ə də x yazmaq olmaz. Burada xəta alacaq. C++ deyəcək, bu da x-dir.
Bu da x. Bu da x idi da bayaq. İkisi de x alanda C++ bilmir və xəta verir. Compile xətası verir. Compilator xətası. Hə. Eyni yazmışam ama. Tamam, gördüyünüz kimi ikisinə çıxışa verdi. Eksi kəsədə. Amma məsələn bunu mən integerına yazsam. Ya ikisini də yazaq. Göstərmək üçün. Integer z. Bir dəqiqə bunu kopyalayaq. Hə. Integer z. Bu da bərabər olsun. Siyah z n-line. Və integer a deyək. Long. A da deyək, buna bərabər olsun və siyah a n-line. Bir dəqiqə, təzədən başladım. Bəyanlı necəsə? Burada 8 yazmış. Deməli, gördüyünüz kimi 1.5 düzdür, 1 verir. İndi məsələ burada nədir? Integer və longlu dativləri dediyimiz kimi kəsir verə bilmir. Biz buna görə burada double işlədik. Float işlətməyə də heç vaxt ehtiyac yoxdur demək olar. Və sürət olaraq da məncə aralarında çox böyük bir fərq yoxdur. Yəni double işlədin geçsin, float işlətməyin. Az olimpiadada istifadə etməyə ehtiyac yoxdur. Amma yəni float data tipini bilməyinizi istərdim. Bundan əlavə olaraq indi bizdə iki dənə daha data tip deyəcəm. Char və bool data tipləri. Char data tipi nədir? Belə deyək. Hərf. Təkcə sadəcə hərf verir. Əzələn, indi yəni sadəcə bir hərf verir. Məsələn, A hərfini verdim. Hərfi çıxışa verəndə nəyə çıxışa verəcəm? A-dır. Bu qədər. Məsələn, amma yazsaq nə olar sizcə? Əlbəttə, bax, overflow başlayır. Niyə? Çünki burada məsələ burasındadır ki, bax, bu ancaq, məsələn, bura ABB yaz. Gör, nə olacaq? Ancaq bunu verəcək. Ancaq axırıncını görür. Char ancaq axırıncını görür. Yəni, bura məsələn, nə yazıramsa yazım, bana ancaq jını verəcək çıxışı. Jından başqa işlə verməyəcək. Çünki ancaq bir dənəsini verə bilirsən. Bu da maraqlı məncə. Char'ın ən maraqlı şeylərindən biridir. Char'da belə də verə bilərsən, mütləq hərf olmalı deyil. Bir də çıxışa verə bilərsən Char'da. Amma 12 vermək istəsən, tutalım. Yəni 2-ni verəcək. Sənə 2-ni qaytaracaq. Bool data tipi nədir? Bool data tipi odur ki, məsələn, biz bunu flagla yazırıq. Bu flagı false edəcək. Və çıxışa flagı versək, nəyi verəcək sizə çıxışa? Yəni, yoxlayaq. 0 verdi. Niyə? Çünki bizdə flag, daha sonra bu booleanlar 0 və 1-lərlə işləyir. True'dursa 1 verəcək, false'dursa 0 verəcək. Məsələn, bu flagı false götürmüşdür, bu flagı 1 götürək bir dənə, ona true götürək. Və indi təzədən yoxlayaq. Və indi baxassa olsaq, bu 0, bu da 1 verdi. Gördüyünüz kimi indi işlədi. Bu halda ikisi də, bu true'dur, 1 verdi, bu false'dur, 0 verdi. Bunu biz qəzetərsədə deyəcəm nə üçündürsə. Hazırda belə düşünük də, məsələn, ola bilər ki, bizdə bir hal oldu, tutalım. Dedim ki, bool true dedim də tutalım. İndi gələcək dərslərdə də, məsələn, əgər ki, tutalım, bool true olsa, deməli, nəyəsə çıxışa vermək olar. İndi onu gələcək dərslərdə deyəcəyik, if-else mövzusunda, amma bool işə yarayan bir şeydir, yəni. Gəlin istəyirsinizsə, bütün data tiplərini tək çıxışa verək, elə və maraqlar. Məsələn, integer A götürək. Nə yazaq? Məsələn, belə bir şey yox, dəqiq. Long göstərmək üçün belə yazırsan, bu belə olsun, ya da daha da az olsun. Birdən çıxışa verməz. Long B belə bir şey olsun. Double D olsun. Ya da float yazaq, gəl. Float da göstərək. Float C olsun 28 bilməm nə. Double C olsun. Belə bir şey. Boolean E olsun true.
Zaten heç nə. İndi hamısını gəlin çıxışa verək. Yox, bir dəqiqə, hə. Nəsə əksiyi oldu ya bir. Hə, bir də çarımızı da unutmayaq. Çarı da unutmayaq. Çar A olsun A. Çar F olsun A. A airline, B airline, airline. Bunun hər birinin nə işə yaradığını da bilmək eləyək. Hə. Deməli, baxaq. Gördüyünüz kimi hamısını çıxışa verdi. İndi cəbri operatorlarda mən sizə tez başa salacağım. Əslində bundan əvvəlki dərsdə başa salmışdıq. Cəbri operatorlar nə üçündür? Riyazi əməlləri eləmək üçündür. Bizdə cəbri operatorlar nədir? Toplama, çıxma, vurma, bölmə, qalx və modla. Bunu biz modla deyirik. Deməli, bunları necə edirik? Deməli, x5, y8'dir. Bunu keçən dərsdə başa salmışdım. X plus 5, x plus y, boşluk verdim. X bölü y, x modulu y, x sağ y, x vurar y. Hamısı gördüğünüz gibi oldu ha, yoksa? Ha, hamısını verdik. 1, 2, 3, 4, 5 ha. Gördüğünüz gibi. O. Ha, gördüğünüz gibi bu da işleyir. Başqa hə, bir də bizdə məsələn belə deyək. Bizdə belə bir şey var. Plus plus, minus minus. Bunlar nə üçündür? Məsələn x plus plus yazdıq, y minus minus yazdıq. Çıxışa nə verəcək? Altı yetti. Şu 6 yetti verdi. Hə. Şu 6 yetti verir. Niye? Çünkü x plus plus bir defa artırır. Y minus minus bir defa azaldır. Bu da əlbəttə türevləri var, amma mən sadəcə bunu sizə göstərmək üçün indi başa saldım. Buna əlavə olaraq başqa da bir şey. Hə, bir dənə də sizə maraqlı bir şey deyim. Bu çox maraqlıdır. Məsələn, biz dedik bayaq, bizdə çar ola bilər də. Biz bunu məsələn belə yazaq, bir dənə də integer x5 götürək. Bir dənə də sum götürək də bunların cəmi. X plus a yazıb. Hə, x plus a olsun, siyah sum n-line deyə. Mən bunu belə yazmaq istəsəm, nə olar sizcə? Aha, gördüyünüz kimi. Bu niye işlədi? Bu çünki bu integer sum yazanda, baxın, bunu program x'i ədədə çevirdi. Və 71 çıxışa verdi. Bu çox maraqlıdır. Bu həqiqətən çox maraqlı bir şeydir. Amma məsələn integer sum yazmasam da qarardım bəs. Sizdə belə bir şey var. Məsələn integer sum yazmayaq. Adi məsələn yazaq. X plus a. Yenə 71 verəcək. Çünki avtomatik olaraq bu bunu başa düşür. Avtomatik olaraq bu başa düşür ki, bu belədir. Amma yenə də siz istəsəniz belə bir şey eləyə bilirsiniz. Int məsələn götürək. Sar adı. Integer b. Yenə 71 verəcək. Yəni sadəcə olaraq bu dəyərçədir. Bunu integer çevirmək üçündür. Bunu sadəcə göstərmək üçün deyirəm. Bunu belə yazanda, bax, burada nə yazırsansa yaz, bunu integerə çevirəcək. Bu çox maraqlıdır. Yəni C++-da dedi ya, qabağına nəsə qoymasan bilmir. Amma C++ əslində bu yöndə ağıllı bir dildir. Başa düşür ki, bax sən x plus a yazmısan, çarı vermək istəmir də, başa düşür. Bunu yazmasan da sən onu başa düşür C++. Öyle də integer seviyəsində yazmaq məsləhətlidir.
Son olaraq da məsələn bir özümüzdən bir məsələ yazaq. Tam deyə bizə məsələ düşə bilər ki, 4 rəqəmli bir n ədədinin hər bir şeyini elə bil tapın da. Təklik rəqəmini, onluq rəqəmini, yüzlüyünü, minliyini. Biz bunu necə taparıq? Biz əlbəttə bunu belə yazmaya da bilərsiniz. Yəni mən belə yazacağam, daha rahat oxunub olsun deyə. Integer a götürərəm bir dənə. Bu nəyə bərabər olar? N qalıq 10-a. Çünki niyə? Bax məsələn belə götürək də. 8500 ədədi. Ona qalıb, gəl yoxlayaq kalkulyator. 8500. Bir dəqiqə 8500'ün yəni yoxlayaq da nəsə. 8500'ün ona qalığı götürərik. Gətirəm, yoxlayaq. Nə olar sizcə? Ya 8575 götürək. 5. İstədiyimizi verdi. Verdi. Düzdür. 5. 2 axırıncı rəqəm. Bundan sonra bir dənə B götürəcəm. Bu səfər bu da mənim onluğumu tapacaq. Bu necə olacaq? Pəs n bölü 10 bölü 10. Daha necə? 8000 neçə idi? 8575'ə bölüm 10'a neçə eləyir? 8000, yine bu 857 görəcəkdir bu arada. Onu da bilsiz. 857 böldüm. Ona nəsə də cavab bir alınacaq indi. Mən bu şifayəti deyim. Amma cavab alınacaq da yəni. Gəl yoxlayaq məsələn. Ya da hamısını yazdım, hamısını deyəcəm niyə, nə üçün işləyirsə. C-də olacaq. Ya burada da məncə 100'lük mərtəbəsi çıxacaq. Və bir də minlik mərtəbəsi. Minlik mərtəbəsi də sadəcə olaraq n-i minə bölmək bəs eləyir. Çünki minlik mərtəbəsində bir şey nəzərə alındı uşağı. Zaten tam 7500'dür. 7500'ü zaten mən minə böləndə 7'ni tapıram da. Başqa bir şey eləməm, nəyə ehtiyac var? Ən rahat belə baxanda 4 rəqəm tapmaqda minlik mərtəbəsi. Hə. C-də 7500 idi. Böldüm 100'ə 75. Böldüm ona. Gidirsin mənə, böldüm ona. Necə düşər sizcə? Gəl hamısına baxaq. Hə, biz verməliyik. 7500. Belə rəqəm yaxşı deyil. Çünki hamısı sıfır qalıq olmayacaq. Amma düzdür yəni. Hə, gəlməsən bəli maraqlı. Baxın 7552 tərsinə verdi bir baxanda. Çünki niyə təklikdən miniyə gəlir gedirik. 7 bəli. Baxdıq 2 düzdür, 5 düzdür. Bax bu elədiyi şey nədir? 7552 tutab axırda başlayaq. Minə böldü 7. 7552'ni böldü 100'ə aldı 755. Onu böldü 10'a qaldı neçə qaldı? 750 böldük 75 aldı, qaldı 5 qaldı. Düzdür. Böldü 10'a. Böldü 10'a. 655. 755 ona böldü. 675 nöqtə 5 qaldı 5 qaldı. Burada da vardı. 7552'ni böldük 10'a qaldı. Neçə qaldı? 7550 böldür axı 10'a. Qaldı 2. Bu da belə idi. Bunun əlbəttə tonlarca nümunəsi var. Ancaq bu bir nümunə idi dediyim kimi. Başqa da bu dərs deyiləcək bir şey məncə qalmadı. Gəlin dərs görüşənə qədər sağ ol.